tüm vurgunudur. Təkcə bizim bu marafona yardımlılar yox. Bugün dediğim kimi Saatlı'dan, Gədəbəy'dən de bize koşulmuşlar. Hatta şairim, bizim ortak dostumuz, ikimizin ortak dostu, yardımlılara büyük hürmeti olan bizim kişi qeyrətli hanım var. Quliyeva Kemalə İsa kızı, Şərur rayonunun Şəhriyar kəndindəndir. Quliyeva Kemalə İsa kızı. Bak belə qeyrətli xanımlarımızı hər kəs tanımalıdır. O şair İqbal Nemətin də dostudur, mənim də. O bizim xanımımızdır, o bizim dəyərlimizdir. Hal-hazırda Moskvada iş adamıdır. Kişi qeyrətli xanım da bizlərə qoşulub deyir, mən İqbalın yanındayam, sənin yanındayam, hər zaman sizin arxınızdayam, öz dəstəyini də bizə göstərib. Deyir, hər zaman da şairə, sənə, yardımlılara, hətta Türkiyədə zəlzələdə həyatını itirmiş onların yaxınlarına, əziyyət çəkən qardaşlarımıza, bacılarımıza öz dəstəyin əsirgəmədi. Buradan onu qeyd eləmək istədim ki, yardımlıda hətta balaca bir qızımız gətirib yardım verdi. Gör, nə qədər bizim qeyrətli qızlarımız var. Təkcə gəlmiş, bir xanım gəlmişdi. Bəli, kişilərimiz yox, Azərbaycanın qeyrətli xanımları da bu aksiyaya qoşulurlar. Yardımlının qeyrətli xanımları Naxçıvan rayonundan o bizim marafona qoşulub. Quliyeva Kemalə İsa qızı, Şərur rayonu, Şəhriyar kəndi, Moskvada iş adamıdır. Elə kişi qeyrətli iş adamıdır. Elə xanımlarımıza eşq olsun. Kemalə xanım, biz yardımlılar da, biz Azərbaycanlılar da sizin arxanızdayıq. Moskvada yaşasanız da, Əhsun qardaşım kimi Qazaxıstanda yaşasanız da, ürəyiz bizlə birdir. Eşq olsun sizlərə, eşq olsun Azərbaycan kişilərinə, eşq olsun qeyrətli Azərbaycan xanımlarına, eşq olsun bizim yardımlılarımıza, eşq olsun şair sənə. Allah səni bizə çox görməsin ki, sən bizim yardımlıda deyən sözümüz, gözən görən gözümüz, gəzən ayağımızsan. Allah ilk növbədə bizim dostluğumuzu, qardaşlığımızı birbirimizdən ayırmasın. Allah bizim bu yardımlılarımızın, dostlarımızın birliyin əlindən almasın. Bir sevindirici də hal odur ki, bizim başlattığımız yardımlıya yardım xeyriyyə marafonunun birbaşa Türkiyəyə yönəlməsi, məhz bizim aqsaqqalların Yaşar əmi kimi, Yadigar əmi kimi, Zevin şəhidimiz, Rufullah İbrahimin atası Yadigar əmi kimi aqsaqqallarımızın təklifi ilə gəlin bu Türkiyəyə bu aksiyanı, bu marafonu yönəldək. Eşq olsun yardımlının aqsaqqallarına, eşq olsun bu günləri şair İqbal Nemətin ətrafında birləşib, hacı dostlarımızın ətrafında birləşib, yardımlıda Türkiyəyə marafon yardım yığan bütün dostlara, bütün qardaşlara, o hacıların adlarını mən bilmirəm. Xahiş eləməm ki, hacıların adlarını Nemət qardaşım, İqbal Nemət qardaşım desin, biz də bilək. Öpürəm sizləri qardaşlarım, var olasınız. Sağ ol Samir müəllim, var olasan, Allah səni var eləsin. Sən də elə çalışırsan inşallah. Bax, Bakıda boş durmadın, sən də orada bax, bizim marafonu davam elətdirdin. Allah səni var eləsin. Yenə də şəhid ataları var orada. Bilirəm ki, Yaşar əminin ətrafı da genişdir. Bütün o Peştəsər cəmaatı, orada qardaşlarımız var, hamısı Nəzərovlar var, qohum əqraba var, Maşdağa kəndi. Demək olar ki, yardımlar çoxdur orada. Sağ olsunlar, bugün bax, bir maşında oradan, bir qazel də inşallah. Onlar yardım toplayıblar sabata. Yəqin ki, biz bir yerdə qoşulacaq, bir yerdə gedəcəyik, yardımları çatdıracaq. Allah var eləsin, amin. Allah sizi var eləsin, Samir qardaşım. Elə sən oradan, mən buradan, biz nə edirsə yardımlı üçün eləyirik, yardımlı cəmat üçün eləyirik. İndi bu yardım da yardımların simasıdır. Yardım cəmatın simasıdır ki, biz öz simamızı göstərdik. Düzdür, kasıb da olsaq, dağ rayonu da olsaq, biz heç bir rayondan geri qalmayacaq Allahın köməkliyinə. Biz indi sabahda sabah akşama kimi bayaq yazmışlar. Bugün akşama kimi davam elədi. Sabah akşama kimi inşallah bu aksiya davam eləyəcək. 2 günlük aksiya. Sabah da Allah qoysa 1-2-3 maşın həll edəcək. Nə olmayacağım burada? Mən çünki Bakıda olmalıyam. Gedəcəm, bu yardımı aparmaq lazımdır. Hacı Elşad qardaşım olacaq. Hacı Kərbalayı Seyfəddin qardaşım olacaq. Bir də Cəmal qardaşımız maşını öz maşını ilə olacaq. Biz gedəcəyik, qalan və Əsadlı müəllim orada olacaq. Yəni o yardımları qəbul edəcək Hacı İmayət qardaşım daim, sonra Hacı Elşad qardaşım. Sağ olsun Hacı Rəşad, sağ olsun. Bu əl-ələ verdilər hamısı. Bax, o bizim əsil hacılarımız, o dəyərli hacılarımızın adlarını denən mən də yazdım. Mən də mənim dostum Cənub İdman klubunun dəstəkçisi, həmişə bizə dəstək olan Hacı Telman, mənim Hacı Telman Qubalıdır, şairim. Bəli.
Şair, Hacı Telman Qubadandır, Quba rayonundandır, Bakıda yaşayır. 11 ildir Cənub İdman Klubunun sponsoru, dəstəkçisidir. Cənub İdman Klubunda məşq eləyən idmançılarımıza həmişə dəstək olur. O da bu günləri öz marafonun, öz yardımın, öz vasitələri ilə yox, o yardımın bizim yardımların vasitəsi